Sosial şəbəkələrdə Azərbaycandakı məktəblərdən birində çəkildiyi iddia edilən görüntü yayılıb. Kadrlarda iki qadının əlbəyaxa davası əks edilib. Məlumata görə, hadisə Gəncədəki 10 saylı orta məktəbdə baş verib və dalaşanlar həmin təhsil müəssisəsinin direktoru ilə şagirdlərdən birinin valideynidir. Ətrafda olanlarsa bir-birlərinin saçından tutan qadınları ayırmağa cəhd edirlər. Davadan sonra qadınlardan birində isterika başlayır, o qışqıraraq ağlayır, digərləri isə onu sakitləşdirməyə çalışırlar. Təhsil Nazirliyindən verilən məlumata görə yayılan videonun nə zaman çəkildiyi bilinməsə də araşdırma aparılır. Həmin yer məktəb də ola bilər, klub və ya məkanda. Günah oldu da, dağıtım, çəri verim, gəl, gəl.